Dostlar, bugün sizlere birlikte yeni bir video çekirik. Dostlar, bugünkü videomuzun adı Oda Turudur. Mən də YouTube'da çox adam bu videoyu çəkdi, mən də çəkmək istədim. Gəlin keçək videoya. Dostlar, indi mənim otağıma gəldik. Mən dostlar, bacımla bir yerdə eyni otaqda qaldım. Deməli, bu bizim şikabımız. Bu mənim yatağım. Bu da bacımın yatağıdır. Gəlin keçək indi. Mənim öz masaj soluma. Burada mənim burada ümumiyyətlə dəftər, kitab, kameraman, dəftər, kitab, məktəbə etmək. Burada ümumiyyətlə elə belə kolonka, mənim elə naş tutacaq. Dostlar, burada mənim aksesuar, yəni saatlarım, zatlarım. Bu tərəf, bu bölgədə isə mənim rəsim, əşyalarım və s. Dostlar, belədir. Təbii ki, mənim bir dənə kompüterim var. Lenovo Windows 7. Dostlar, burada mənim bacımın masasıdır. Soğuslu masa. Burada belə şəklim. Bürç heykəli. Sonra burada Paris və olan Eiffel kuləsi, kameraman bu tərəfə tutar. Burada isə Allah yazılan bir qap şəklində aksesuar. Qalanları məktəb ləvazimatları, aksesuarlar və s. Dostlar, bu günlük videomuzun sonuna gəldik. Kanalıma abunə olmağı, like atmağı unutmayın. Təbii ki, mənim başqa videolarına da bu tərəfdən getmək istəyirsinizsə, baxmaq istəyirsə, kanalıma girib baxa bilərsiniz. Bu günlük video sonuna gəlmiş bulunmaqdayıq. Və sağ olun, salamat qalın.